Dünən Bakıda Şahan Olimpiya kompleksində qətl hadisəsi törədilib. Siz də uşaqlar, bir vin saati ilə öz məclərinizi və kazino oyunlarınızı bir vin saati ilə edə bilərsiniz. Çox sadə çıxarışlar və sadə yatırımlar. İlk yatırıma uşaqlar 550 AZN depozit verilir. Sadəcə mənim linkimlə qeydiyyatdan keç, Neymət BJJ promo kodunu qeyd elə, 550 AZN depoziti qazan. Hamı uğurlar. Hər bir kəsə salamlar dostlar, necəsiniz? Bugün də çox kədərli, çox üzücü videona qarşınızdayam. Deməli dostlar, TikTok platformasında bir video izləyirdim. Qarşıma belə bir video çıxdı. 16 yaşlı gənc judo idman növü ilə məşğul olan idmançının həyatına son qoyuldu. Bu videonu izlədim, həqiqətən də çox kədərləndim, çox pis oldum. Buradan sözüm həm gənclərimiz olacaq, həm valideynlərimiz olacaq videoda. Yəni ki, nə təhlükəsizliyi var idi, nə bir şey. Adicə bir bıçağı, yəni o idman, Şahan idman kompleksini yəni necə keçiribsə, yəni mənə də maraqlıdır. Yəni oradakı yəni, təhlükəsizlik hara baxır? Yəni bir gəncin, 16 yaşlı idmançı gəncin həyatına son qoyuldu. Qarşı tərəfin üstünə bıçaq çıxarmaq, yəni ki, qarşı tərəf əgər silahsızdırsa, yəni onun üstünə bıçaq çıxarmaq, nə kişilikdəndir, nə də o həmin adamın kişilikdə payı var. Yəni, gənclərimizə də buradan sözüm, belə şeylərə yol verməyin, valideynlərə də buradan sözüm, uşaqlarınızı düzgün tərbiyə verin, düzgün yol seçin. Hansı olaraq lazımlı yerlərə səslənirəm buradan, yəni təhlükəsizliyi gücləndirin. Bizim gənclərimiz, yəni bugünkü gündə, yəni 16 yaşlı gəncin yəni, həyatına son qoyulur. Yəni oradakı hakim, oradakılar durub baxır, yəni nə ayırır, nə bir şey. Yəni, hansı ədalətdən danışa bilərik bugünkü gündə? Yəni, ona görə də uşaqlar, yəni, belə şeylərə yol verməyin, acı bir nəfər görəndə, dalaşanda, yəni, ayırmağa çalışın, qoymayın, dalaşsınlar. Yəni, 16 yaşlı gənc qəsdlə törədilirsə, yəni, heç bir ədalətdən danışa bilmərik. Yəni, ona görə də belə şeylərə yol verməyin, güclü olun, sağlam olun, idmanla məşğul olun, düzgün yolda olun. Sağ olun uşaqlar, özünüzə yaxşı baxın.